Son günlərdə Heydər Əliyev Beynəlxalq Aeroportunun adından sosial şəbəkələrdə açılan saxta səhifələrdə itən bagajların satışı ilə bağlı elanlar yerləşdirilir. Bu üsulla vətəndaşların şəxsi məlumatlarının əldə edilməsinə cəhd göstərilir. Medianın İnkişafı Agentliyi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti məsələyə aydınlıq gətirib, bu tip məlumatlar tamamilə yalandır. Vətəndaşların məlumatları yalnız rəsmi mənbələrdən, o cümlədən aeroportun rəsmi Airport AS saytından, sosial şəbəkə hesablarından izləmələri tövsiyə olunur.